Xərçəng xəstəliyindən əziyyət çəkən Zamin Həsənlinin maddi dəstəyə ehtiyacı var. Uzun müddətdir ki, o müalicə alır. Lakin artıq ailənin maddi durumu buna imkan vermir. Anası Aidə Nəbiyeva deyir ki, Zaminin müalicəsi xeyirxah insanlar tərəfindən aparılır. Zaminin müalicəsi bir il bir ay davam etməlidir ki, buna da aylıq 2400 manat pul lazımdır. Aidə xanım Mehriban Əliyevaya müraciət ünvanlasa da, hələ də müraciətinə cavab verilməyib. Aidə xanım övladının yaşaması üçün imkanlı şəxslərdən kömək istəyir. Mənim bir övladım var, xərçəng xəstəliyindən əziyyət çəkir. Limfoblast leykozdur. Zaminin müalicəsi var İranın Rəşid şəhərində. Amma imkanımız ona çatmır, maddi imkanımız olmadığı üçün biz onu nətdirə bilmirik. Zaminin müalicəsinə bir il, bir ay qalıb. Əgər müalicə olunsa, zaminin yaşama şansı var. Zamin tək övladdır, nə bacısı var, nə qardaşı. Bizim bir ayda iki seans olur zamin. Bir seansı 1300 manat vəsait gedir. Yəni ona gücümüz çatmadığı üçün mən üzüm susturam xeyirxah insanlara, bacılara, qardaşlara. Mənim zaminimə dəstək olun, zaminim də yaşasın, mənim də arzularım üçün olsun ki, övladım yanında olsun. Zamin artıq 5 ildir bu xəstəlikdən əziyyət çəkir. 5 il ona görə ki, vaxtında müalicə elətdirə bilmədi, ona görə vaxt uzandı. Əgər indi müalicəsi 1 il, 1 ay qalıb, əgər onu elətdirsək, zamin sağalacaq. Elətdirməsək, vaxt daha da uzaq olacaq, sağalma şansı da olmayacaq. Biz artıq ucu bir ildir ucu, bir il bir ay, bir il elə bir 5 aydır ucu tam müalicəyə oturmuşuq. 2 il yarım müalicəsi var, tam müalicə 2 il yarımdır. İndi bir il bir ayımız qalıb. Əgər o da olsa, inşallah tam sağalacaq. Belə məktub yazmışam Mehriban xanıma, hələ ki cavab yoxdur. Yazmışam haradasa 2 il bundan qabaq, təzəlicə yazmamışam. Başqa heç nə. Burada müalicə elətdirmişəm 3 il, amma yəni, müalicəsi artıq burada dükəndə dayandı, olmadı dedilər. Burada yəni, avadanlıq olmadığı üçün zaminin burada müalicəsi dayandı, olmadı. Sonra biz İranın Rəşid şəhərinə aparmış olduq. Orada artıq müalicəsini tapmışıq. Yəni, qarantin veriblər zaminin sağalmasına. Sadəcə imkanımız olmadığı üçün dayanmışıq. Bizə bir dəfə spes kanalı gəlib çəkib, elmin başqanlığı verilişində verilib. Bir də iki dəfə də Xəzər TV-də olmuşuq. Orada da xəbərlər proqramında olmuşuq. Orada da iki dəfə bizi yəni çəkiblər, veriblər efirə. Sağ olsunlar, insanlar kömək eləyib. Yəni, bu 5 il ərzində bizi bugünə kimi gəlib sıxmışıq. Yəni, axırıncı çəkilişimiz keçən il olub. Kömək eləyiblər, biz bu 1 il 5 ayı idarə eləyə bilmişik. Xalqın? Bəli, xalqın dəstəyi ilə, bəli. Xeyirxah insanların sayəsində zaminimi indiyə kimi yaşatmışıq. Ancaq xeyirxah insanlarımız kömək eləyib. Və bir ili qalıb. Bəli, bir il bir ayımız qalıb. Bir il bir ayda zamin müalicə alsa tam sağalacaq. İnşallah. Bunu həkim deyil? Bəli, həkim deyil. Deyir, müalicəsi olsa tam sağalma şansı var. Yəni, elə bir ağır vəziyyətdə deyil. Limfoblast leykozdur zamin. Yəni, qanındadır.